Salam səhifəmizin dəyərli və hörmətli izləyiciləri. Yenidən sizin qarşınızda Polad Həşimov küçəsində yerləşən yol kənarı olan 3.3 sotda 4 otaqlı geniş evimizin göstərməyə gəlmişik izləyicilərimiz. Gördüyünüz kimi evimizin arxa tərəfində də yəni bağ hissəsi var, geniş bir bağ hissəsi var. Evimizin daxili təmirlidir izləyicilərimiz. 4 otaqdan ibarətdir. Geniş-geniş otaqlar və 120 kvadratdan hətta çox olar, az olmaz. Mətbəx yanı sahəsi, sanuzel sahəsi. Burada da geniş bir bağ hissəsi. Yəni arxa tərəfi bax görürsünüz geniş. Bir də onu bildirmək istərdik izləyicilərimiz. Evimiz kopçalıdır. Təcili satılır. Daxil olan otaqlarla da sizi tanış edək. Sizi intizarda saxlamamaq üçün elə gedə-gedə də sizə evimin qiymətini izah edim. 130 min manata satışa çıxarıldı evimiz. Gördüyünüz kimi geniş koridor, geniş otaqlar və bütün pəncərələr evə öz həyətinə baxır. Gördüyünüz kimi geniş bir otaq var. Bir də növbəti bir otağımız, əziz izləyicilərimiz. Qoşa daşlar izləyəcəyimiz pəncərədən də hiss olunur. Bunu da bildirim sizlərə. Dəyərli izləyicilərimiz, real alıcılarımızın zəngini gözləyirik. İnşallah bu ərazidə ev axtaranların